zamanda 5 dənədir. Az mən nə bilim səndə neçə dənədir? Ya onda bunda neçə dənədir? Mən şəxsən bir dənə ərim var, aman zaman bir dənədir ölür. Gəl çarə qıl deyirəm sənə. Nə? Ərimin adını deyirsiniz? A sən mənim ərimin adını deyirsən, bu ərimin adını soruşan sabah nömrəsini istəyir. Mən kimlər belə cəmaatın ailəsini dağda? Nə anket doldurursan? Xatirə dəftəri zaddı bu sənə. Cəmaat ölür, ağzından köpük gəlir. Onun adı neyinsə. Gəç görməz bu. Yeri də gəlləm ora. Tez o qonuma at məni. Kimdən zol səs orada nə gəlir? Kim neçə nəfərsiz? Gəlləm tez o yerə. 4 nəfərsiz? Ay, ölüm. Ay bacı tez ol, çapa evdəyəm tez. Az mən bu dərim ölür sənə söhbətə gələrəm. Çapa